bir ayə oxuyum, sözümü bitirim ki, sözüm Quranla möhkəmlənsin. Görün, nə qədər təvazökarlıq önəmlidir. Bunu ayəni mən deyəsən keçən dəfə də oxudum, amma indi bu münasibətlə oxuyayım. Maidə surəsindədir bu ayə və təfsirdə də var ki, bu ayə axirə zamanda gələn qövm haqqındadır. Ərəblərə müraciət edir. Deyir ki, axirə zaman qövmü belə olacaq. Buyurur ki, Ya yuhəllədinə amənu Mən yərtəddə minkum ən dinihi fəsəvfə yətilləh bi qovmin Buyurur ki, ey iman gətirənlər o dövrdə, əgər siz dindən dönsəz, bu dinə yiyəli eləməsəz, dinə xidmət eləməsəz, fəsəvfə yətilləh bi qovmin Allah sizi aradan aparar, sizin yerinizə bir qövm gətirər. Sizin yerinizə bir qövm gətirər. Hansı xüsusiyyətləri var? Bir, yuhibbuhum və yuhibbunəh. Onlar Allah, Allah onları sevir, onlar Allahı sevir. İndi görün mənim sözüm nə qədər vacibdir ki, bunların xüsusiyyətlərini başlayır saymağa. Niyə görə Allah bunları sevir? Xüsusiyyət budur. Əzillətin ələl müminin, əizzətin ələl kafirin. Yücahidunə fi səbilillah və la yəxafunə ləvmətə laim. Birinci xüsusiyyət budur ki, müminlər qarşısında zəlillər, bu qədər təvazökardırlar, zəlil. Müminin qabağında əriyiblər, düşmənin qarşısında izzətlidirlər. Allah yolunda çalışırlar və qınayanın qınamasından qorxmurlar. Birinci xüsusiyyət nədir təvazökarlıq? İndi gördünüz, axirə zaman qövmünün birinci xüsusiyyəti təvazökarlıqdır. Ona görə yeri var, mən təkəbbürdən danışım. Ərbəyin ziyarəti bunun ən gözəl nümunəsidir. Möcüzə yaradı İmam Hüseyin Əleyhisselam, möcüzə. Heç bir məntiqlə, qanunla izah olunmur, heç nə ilə izah olunmur. Ayətullah Lüzma Sistani Həfəzəhullah buyurur ki, özü deyir dilinə, deyir ki, biz heç bir rolumuz olmadı bu işin təşkil olunmasında. Bizdə deyil bu. Bunu cəmaat elədi. Bunu cəmaat elədi. Döyüşlərdə manövrlar edirlər, hərbi manövrlar döyüş ərəfəsində. Görürsən, təlimlər keçir, hazırlaşır. Ərbəyin bax budur. Bu bir qüdrətdir ki, eşqdən qaynaqlanan qüdrət. Hamı çaşbaş qalıb. Bu bir hazırlıqdır imam zamanın zuhuruna. Hədisdə gəlməsə də ki, Ərbəyin ziyarəti imam zamanın zuhurunun əlamətidir. Qətiyyətlə deyə bilərik ki, bu möcüzə tarixdə görünməyən bir şeydir. Buna imamlar hazırlaşıb sən demə 1400 il bundan qabaq. Gəlib İmam Sadiq əleyhissalama deyib ki, İmam Hüseynin ziyarətinin savabı nə qədərdir? Ağa buyurub ki, piyada kim getsə bu ziyarətə, hər addımına həc savabı, filan savab yazılar, filan. Ağa soruşma, deyib piyada getsə, deyir ziyarətin savabı. Deyirsən, narahat olma, bir gün bu lazım olar. Bunu bir dənə işlətdi, 7-8 hədisdə işlətdi, getdi. Bu yandan İmam Həsən Əsgər əleyhissalam bir dənə Ərbəyin haqqında hədis var, bircə dənə Ərbəyin ziyarət haqqında. Möminin xüsusiyyətlərini sayır, elə bir xüsusiyyətlərin içində gizlədib onu. Bir xüsusiyyət budur ki, Ərbəyində İmam Hüseyni ziyarət eləyər. Əlinə nəm, sağ barmağına üzüyü taxar, Bismillah ucadan deyər. Təqiyyə halında bir cümlə xüsusiyyətdir, min il keçib indi insan seli axışır, deyir, həcdən gəliblər həcin təşkilatçıları ki, bizə öyrədin ki, siz bunu necə eləyirsiniz? 20 milyon insan gəlir, onun 3 dəfə yeməyini sən hesabla. Deyir, bu ətləri hardan daşırsınız, bu düyüləri hardan daşırsınız, necə baş verir, bunu necə təşkilatçılar, heç nə, biz heç nə eləmirik ki, adamlar eləyir bunu. Bu bilirsiniz nə deməkdir? Bu bilirsiniz, bunun izahı yoxdur. Yəni, ayaqqabını təmizləyir, sonra istəyir ayağından öpsün, görsən çəkilir ki, eləmə. Oturub deyir, ya Əba Səccad deyir, belə müraciət edirlər İmam Hüseyin əleyhissalam. Ağlaya-ağlaya deyir ki, ehsan gətirmişdim, mənim ehsanımdan yiyən olmadı, ağlayır. Ağlayır ki, məni layiq bilmədin ki, mənim malım sənin yolunda. Özləri deyir, biz bilmirik bizə nə olub. Ziyarət sezonu qazan sezonudur, bu qədər adam axışır. Hamı özünü unudur bir anın içində, torpaq olur bir-birinin qabağında. Bax, dünyaya bu məhəbbət nicat verəcək. Dünyaya bu eşq nicat verəcək. Qüdrət gərək eşqdən qaynaqlansın, zorakılıqdan, kindən, küzurətdən yox. Eşqin yaratdığı qüdrət seli elə bir seldir ki, dünyanı çaşbaş qoyub.
min illərdir təbliğ edirlər ki, insan mənfəətpərəst varlıqdır, ye, iç, kef elə. Bunu mən sadə dildə deyirəm, qərbdə bugün hakim olan məktəblərin hamısını araşdır, söz budur ki, insan öz mənfəəti üçün yaşamalıdır. Birdən buradan bir hərəkət zuhur edir ki, cəmaat özü yaradır, heç kəs təşkilatçılığında iştirak eləməyib, nə müctehid, nə fəqih, nə alim, heç kəs. Min il bundan qalar 2-3 dənə hədis deyiblər, imamlar plan cızıblar ki, zuhur ərəfəsində, axirə zaman dönəmində belə bir hərəkat ki, dünyanı heyrətə gətirsin. Ona görə görürlər, bu alternativ yoldur. Biz ki, dünyaya neçə illərdir təbliğ edirik, insan mənfəətpərəstdir. Bu insan seli bizim bütün nəzəriyyələrimizi batil eləyir, puça çıxardır. Bunun başlıca əlaməti nədir? Məhəbbət və məhəbbətin yaratdığı təvazökarlıq. Hamı bir-birinin xidmətində, hamı bir-birinə yemək verir, ayaqqabısını təmizləyir, əlindən öpür, üzündən öpür və bir hədəfə doğru öz məhəbbətlərinə, eşqlərinə doğru hamı hərəkət edir yan-yana. Və dünyaya bu lazımdır valla. Kim bunun əleyhinədirsə, eşqin qənimidir, məhəbbətin qənimidir. Bundan gözəl nə ola bilər ki, insanlar bir-birinə canlarını belə qurban eləsinlər. Həyat onda şirin olur, yoxsa ki, hərə özünü düşünsə, vəhşi, yırtıcı heyvana çevrilsə, dünya cəhənnəmə çevrilər. İmam Hüseyn əleyhissalamın ərbəyini bu işi görür. Sözümün sonunda, ayənin sonunu deyim, buyurur ki, Zəlikə fəzlullah yutihi mən yəşə. Bu Allahın fəzlidir ki, istədiyinə verir. Allah seçdiyi insanlara bu fəzli verir, bu fəziləti verir. Adamın ruhunda təvazökarlıq olsa, bir zərrəsi olsa, düşmənin içində də olsun, hidayət alacaqsan. Allah rahat imkan verər ki, bəndəsi dindən çıxsın, imkan verməz. Allah bizi çox sevir. Görün, bu təkəbbür necə murdar xislətdir ki, səbəb olur adam dindən çıxsın. Allah rahat bıraxmır, bəndəsi dindən çıxsın. Allah bir canə deyanıb baxmır. Allah üçün çox ağırdır, bir bəndə də onun dinindən çıxsın. Görün, bu təkəbbür nə qədər lənətə gəlmiş bir xüsusiyyətdir. Bir hadisə deyim, sözümü tamamlayayım. Eşitmişsiniz bunu, amma yeri düşür yenə də deyirəm. Ömər Səd adam göndərir, deyir ki, Hüseynə filan sözünü çatdır, elçi göndərir. Gəlir elçi, deyir ki, Həzrət Əbəlfəz ağa deyanıb xeymənin ağzında, Əli Əkbər ağa da deyanıb. Deyir ki, qılıncını çıxar, silahı çıxar, ağanın yanına girsən, ədəblə, hörmətlə gir. Deyir, niyə görə çıxartmalıyam? Kimdir ki, mən onun yanına gələndə qılıncını çıxardım? Deyirlər, get ədəbsiz insansan, get Ömər Sədə deyirən ki, bir tərbiyəli ədəbli adam göndərsin İmam Hüseynlə görüşə. Axır vaxtlar idi ki, İmam Hüseynin xeyməsini qoruyan var idi, İmam Hüseynin hörmətini saxlayan var idi. Bir nəfəri seçirlər, gəlir. Gəlir, deyirlər ki, keçmək istəyəndə deyirlər, qılıncını çıxartmalısan, silahı yerə qoymalısan. Heç nə eləmir, bir baş üstə çıxardır qılıncını, qoyur yerə, Yezid qoşunundan gəlib, qoyur yerə, daxil olur İmam Hüseynin xeyməsinə, qarşısında deyəndir, deyir, əssəlamu aleykə ya Aba Abdillah, ağa baxır ona, deyir, və aleykə əssəlam, otur, oturur. Ağa baxır, indi sözü dedə, elçisən, düşmən elçisən. Ağa baxır, bu baxır, ağa baxır, bu baxır, gözü gözündən çəkilmir. Ağa deyir ki, yaxşı, bir söz danışmayacaqsan, səni göndəriblər. Elçi gəlmirsən, elçi göndəriblər, söz gətirmirsən. Deyir ki, ağa, mən onlardan deyiləm ki, onların sözünü sənə çatdırım. Mən də səninləm, bu dəqiqədən səninləm. Bu andan sənin tərəfindəyəm. Mən düşmən deyiləm, mən səhv başa düşmüşəm, sənə düşmən olmuşam. Nəyin nəticəsidir? Zərrə təvazökarlıq görünəyin el insanı. Zərrə təvazökarlıq. Bir dənə ədəb göstərdi, İmam Hüseyn də müştərisidir belə insanlara. Belə adamların müştərisidir. Bildi ki, bu təsadüfən gedib ora düşüb, bu haqqın əhlidir, haqqın müştərisidir, azdırıb aparıblar, bir-bir onları çəkdi özünə tərəf. Kimin ruhunda bu xislət olsa xoşbəxt adamdır, kimdə yoxdursa bu günlərdə Allahdan istəsin ki, Allah o neyməti bizə əta eləsin inşallah.